Ay, salam Sadık Müəllim. Hoş gəlmisiniz, hoş gəlmisiniz. Salam Sadık Müəllim, necəsiniz? Necəsiniz? Maşallah, cənnət kimi bir yerdir. Maşallah, gözəl. Bağı, bahçası, gözəl həyat. Sən mənim bu ev 14 sot torpağının içindədir. Bəli. Tikilib. 3 mərtəbə. Bir mərtəbəsi podvaldır. Bəli. O birisi yuxarıda hamısı 4 lay manarifdən tikilmiş evdir. Bunun bağı girən kimi burada bizim bu sanitar qovşağı, birinci sanitar qovşağı. Bəli, bəli. Onun o üzündəki qapı biz üçün o işıq sistemi motorxana, generator. Bəli. Olur orada. Evin arxasında da yenə yine böyle bir bağ sayısı bağ değil. Ağaclar da 12 illik ağaclar. Meyve ağacları. Meyve ağacları. Burada alma bu, var. Bu alça ağacını oxşayır. Alça var. Bəli. Armud var. Cavalı var. Bəli. Bunlar hamısı bu meyve ağacları var. Yaxşı məhsulda verirlər. Qəşəng. Bu alma ağacıdır. Bəli. Bu alma ağacıdır. Bostan çiyərək, qəşəng çiyərək əkmişik. Bax, burayı qızarır. Var çiyərək. Aynen balaca deyirsən. Hə. Alma ağacıdır. Bu armuddur. Armud. Aha. O birisi de armuddur. Armud ağacıdır. Bəli. Bu meşe gözəli deyirlər buna. Hansı? Bu ağac? Hə, meşe gözəli armud. Bəli. İndi bu il havalar biraz olduğuna görə. Bu birisi de duşesdir. Tam təmiz duşes ağacıdır. Duşes ağacıdır. Armud. Bu gilasdır, gilas ağacıdır, bak bu da gilas ağacıdır. Hı hı. O almadır, üstünde de bak o getirip, onun üstünde var bir şey. Böyle. Əzgil ağacıdır, bu yüzden sağdır. Bu əzgil ağacı üstü getirip məhsul var, hı. Tut ağacı var. Orada alçadır. Bu da söhbətkar. Bəli, söhbətkarın çiğirdi. Neçə nəfər burada yerləşir? 20 nəfərlik. Ay maşallah. 20 nəfərlik form yerləşir. 20 nəfərlik. Qəşəng.
Buranın havası çox təmiz. Buranın gözəl havası var. Deməli, buranın havası misal məllə. Bakıda bu günləri temperatur 35 dərəcə istiliyi varsa, bəli, burada 1225 dərəcədir. Bu həmişə belə. Həmişə belə yəni temperatur. İndi Bakıda hava 10 dərəcədirsə, burada bugün 0 dərəcə. 0 dərəcə. Gözəl. Səhv eləmirəmsə, dəniz səviyyəsindən 1300 metr yüksəklikdə yerləşir. Çox təmiz havası var. Şəhərdən, Bakı şəhərindən bura dincəlməyə qonaqlarımız gəlir. Gəlirlər burada təmiz havasına görə. Həm məsafə baxımından məsafə çox səfərlidir. 120 km məsafədir. 120 km. Çox yaxın deyənə, həm havasına görə, həm məsafəyə görə gəlirlər, həmişə bura dincəlirlər, gedirlər. Qəşək bulaqları var, buz kimi bulaqlar var burada. Bəli, bəli. Artizan var 65 metr dərinlikdə. Laborun arxasında. Gözəl, gedək, gedək bir gedir. Göstərin. Bunlar da həmçinin. Şurada ki, bəs ağacı deyim. Bunlar gəlcəyimə. Alma deyil, armud bağ üstündə var gətirik. Qızıl güllər, qəşək. Qızıl güllər. Bura qışda bəli, çox gözəl havası olur. Baxırsan, ləzzətdir. Əziz izləyicilər, gördüyünüz kimi evin arxasında da kifayət qədər ərazi var. Bağ-bağça salınıb. Gözəl. Bax, ağacları var. Gəldim həyətin arxasına, açdım. Krantiyi, su gəldi. Bu artisan suydu. Artisan suydu, gəlib. Oh, sərindir, geçin. Belə bağı. Dövdü, zabor hamısı. Ora qədər bu həyətin içindədir. Bu da alma ağacı. Bu bu nə almasıdır? Bu qəşək almadı. Qızıl Əhməd illəri. Bu Qızıl Əhməd illəri. Qızıl Əhmədi ağacıdır. Bunu İsmailə gətirmişəm. Gözəl. İsmailə gətirmişəm. Kartof əkülü qəşək burada. Burada. Kübrəsiz, heç nəsiz, qəşək gül kimi. Qəşək. Buradakı antikotdur da. Nədir? Antikotdur, sarımsağı. Özümüz yüngülvarı boşdan edirik burada. Ben gedib, paxlası var, pamburu var. Diyar əkülüyü, laramsı var, qəşək. Əla. Ora nədir? O meşəlikdir, yoxsa? O başqa bir həyətdir. Ha, başqa həyətdir. Hə, o yerə. O qoşun həyətdir. Qəşək. Bizim artizanda, bax, bu zaborun o yerdir. Bu həyətdə bizimdir. Aha. O yerdə. Bu bir yol gəlir buradan belə. Hansı? Bu divarın o yerdir. Bu divarın o yerdir, bizim həyətdir. Deməli, orada 14 sot yarımdır. Aha. Onun 11 sotu bu həyətdir. Bəli. Qalan, bax, bu yoldur, 3 metr yarım enidir. Bəli. Uzunluğu da burada oldu, orada 70 metrinə qədər uzunluğundadır. Bəli. Yəni oranın da alan olsa, yəni orada hər şey, artisanımız da o həyətin içindədir, sumuz. Hə, orada çox gözəl meyvə ağacları var orada da, qəşəng. Bakıdan bura gözəldir axı, Bakıda istidən yanırsan, bir şey, ancaq gəldiyiniz bura təmiz hava, gül kimi elədir, hava. Elədir, çox gözəl. Burada mən bura saat gəlməklə elə bir ki, sanki biraz öz beynimi yenilədim. Əlbət ki, buranın çox gözəl havası var. Səhər-səhər. Səhər və yaxud da axşam. Burada oturursan, səhər havada, burada söhbətxanada oturursan. Bəli, bəli. Axşam indi burada vaxtlı uzada əlbət ki, bir dənə sama varsa içəndə görəsiniz ki, o hava deyəcəksiniz ki, mənə bir dənə kurskadan, pencəkdən, raketdən verin ki, belədir. Bakıda hava hazırdır, rütubətli idi, isti idi. Buranın havası təmiz başqadır. Bura tamam başqa gözəl havası var. Çox gözəl havası var. Rahat gəlib gedişi, təmiz havası, yaxşı qonşuları. Mənim, xoş gəlmişsiniz bizim bu evə, buyurun, buyurun, xoş gəlmişsiniz.
Bu bizim evin girəcəyi. Bəli. Bu bizim gardırobumuz. Gardırobumuz. Bu da elə gardırob kimi bir şeydir. Tumçuka deyil, ayaqqabı qoymağa. Ayaqqabı qoymağa. Bəli. Buyurun, gəlin, bəli. Birinci göstərim mən sizə bizim maşallah zalımız. Maşallah, bu buyurun, qonaq otağımız. Bəli. Qonaq otağımız. Əla. Həmsi meydelləri zadı yerində, televizori, lüstri, öz qaydasında. Bəli. Buyurun. Burada neçə kvadrat olar? Hadəsə burada olar 4, 7. Hadəsə 30-a yaxın fəndi, 27-28 kvadrat. Hı-hı. Əla. Ataplenisi var, kom sistemdə işləyir. Bəli. Komi sistem. Pəncərədən geçən həyat görükür. Bu gəlir mətbəx. Mətbəxdə də. Mətbəxdə bunlar hər bir şey, mətbəx meybəli. Bu qab yuvandı. Bəli. Qab yuvandı. Paltar yuvan onun arxasındadır o yüzdə, balkonda. Bəli. Belə. Burada bu mətbəxin televizori, haladelniki, bunlar hamısı öz qaydasında. Maşallah çox Sadıq müəllim, bəli. Bu mebellər hamısı qalacaq? Bəli, hamısı qalacaq. Mebellər hamısı qalacaq. Buradan bir əşya çıxmayacaq. Nə var, hamısı bu yerində üçün olacaq. Hər bir şey. Hər bir şey. Hamısı qalacaq. Bura paltarlıqan maşın orada deyib atırı. Bəli, bəli. Bu bir yataq otaq. Hə, bu da bir yataq otaq deyib. Bura hamam tuvaleti birinci mərtəbəninki. Aristoni, hər əqsabi. Buradan qalxırıq ikinci mərtəbəyə. Keçək. Buyurun. Buyurun. İkinci mərtəbəyə. Burada neçə otaq var? Burada 4 otaq deyib bir hamam tuvaletdir. 4 deməli yataq otaqları. Biri bu deyib, bax, bu yataq otağı. İkinci otağımız burada. Buyurun. Bu ikinci otağımız yatak otağı. Buradan balkonuna da otursan, həyata baxırsan, eşək sərin hava, ləzzət verir adama. Elədir. Bu bir yataq otağımız bu, deyil. Bu üçüncü yataq otağı. Bəli, üçüncü yataq otağı bu. Bu saat dördüncü yataq otağı. Amma ümumi 5 yataq otağı var. Bəli. Bəli. Bu da göy cisimlərinə baxmaq üçün bizim astrofizikli teleskopumuz deyil. Ay maşallah. Teleskopumuz deyil, hə. Akşamlar aya ulduza onunla baxırıq. Bəli. Bu da yerin ikinci mərtəbənin hamam tuvaletidir bura. Bəli. Koridorda da bizdə bax orada balkondur da yəni. Balkondur. Koridorda da bax turnik var. 2 kilo adam burada sağlam üçün idman eləyir. Yəni 400 metr bax bu. Qəşəng. Hə, bu. Bu da bizim balkonumuz. Buradan da həyət. Gözəl. Və bunun həyəti qəşəng. Çox gözəl. Gözəl mənzərəsi var. Əla. Buyurun.
Sadık müəllim. Bəli. Bu kənd haqqında bir məlumat verərdiniz izləyicilərimizə. Bu kənd binir dövrdən burada müsəlmanlar yaşayıb. Baxırsan qazıntılar gedən zaman qəbirlər aşkar olunub burada. Və orada təhqiqat zamanı hesab edib ki, burada müsəlmanlar yaşayıblar. Sonradan bu kəndə gəlib, həmin bu əraziyə yerləşib, o vaxt ki, Kalinqraddan mı vardı, sürgün olunmuş Malakanlar gəlib bura, 220 ildir. Onlar bu kənd salınıb, burada yaşayıb. Sovet İttifaqı, SSR dağılandan sonra bunlar da köçdülər, getdilər. Rusiya Federasiyasının ərazisində başladılar yaşamağa. Burada yaşayanlar qalıb, 3-4 nəfər qalıb yaşayırlar. Hal-hazırda bir dəqiqə bizim kənd sovetinin müavini ilə qadın, Rus qadını işləyir burada. Yəni, yaxşı işləmiş, yaxşı olmuşuq. Kolxoz, safxoz bir olub, camaat bir olub, işləyiblər, iləyiblər. Bu sovet vaxtında kəndin adı Kirovka. Kirovka olub. Marovka da deyiblər. Kirovka. Necə, necə? Marovka. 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 Sonra Kirovka, indi Narxana, əsl adı Narxana olub. Qədim adı Narxana olub. İşləyimə görə ağsaqqalların dediyinə görə kəndin ortasında böyük bir göl olub. Göl olub. İndi onun yerində abidə tikiblər o gölün yerində. Burada yığışırlar o vaxt at çapıblar, yeyiniblər. Yəni eləncində o vaxtdan deyir mən eşitdiyimə görə ağsaqqallardan eşitmişəm ki, atların qulağına naranın səsin çalırlar bərk. O atın beyni qızırdı və buraxırlar geri görə kim birini gedəcək. Eləncində bir söhbət eşitmişəm mən tarixin. Ondan sonra yığılıb xalqımız da burada, Azərbaycanın da var, başqa xalqlar millətindən də var, yaşayırlar. Sadıq müəllim, buranın iqlimi haqqında da bizə bir məlumat verərdiniz. Buranın iqlimi, sağ müəllim, bura kənd dəniz səviyyəsindən 1300 metr yüksəklikdə. Çox sərin havası var. Götürək adı bu günləri Bakıda temperatur 35 dərəcədirsə, bu dəqiqə burada Narxana kəndə olur 25 dərəcə. 10 dərəcə arasında fərq var. Yəni soyuduğa doğru. Axşam oldu, axşamlarında oturmuşuq, oturaq. Hava tam dəyişir. Tam dəyişir, hava soyuyur. Nə qədər günəş, gündüz, qızmar istiq olsa da, axşamlar hava soyuyur, buz kimi. Məcbursan ki, əynivə nəsə bir isti şey giyəsən. Ki, bu tam soyulamasın. Buranın belə havası var, təmiz, gül kimi. Gözəl suları. Baxırsan, hamısı buz kimi sulardır, bulaqlarımız, hamısı. Bakıdan məsafə haqqındadır bir dəyə. Bakıdan bura məsafə 120 kilometrdir. 1 saat 10 dəqiqəyə, biraz bəlkə sürüm 1 saat 5 dəqiqəyə, 1 saat 20 dəqiqəyə gəlib çatırsan evə. Ən yaxın yerdir bura bu kənd. Bakıya gözəl yaxın yerdir. Havasına görə, şəraitinə görə Azərbaycanda mərkəzə ən yaxın olan kənddir bura, Narxana kəndi. Ona görə də burada dəyər. Həm havasına görə, həm məsafəsinə görə ev almaq da dəyər, yaşamağa dəyər, hər bir şey. Çox gözəl məkandır. Efendim, Hüsal müəllim, bura gələn kəndə gələndə, girəcəkdən, girirsən kəndə, asfalt yoldur, gedir. Asfalt gedir Pirquliya, Astrofizika Rəzətxanasına, Dəmirçi kəndinə. Elə buradan kəndə girəcəkdə məktəb var. Məktəbin yanından dönürsən sağa. Asfalt yoldur, geniş asfalt yoldur. Çıxsan yuxarı asfaltı, padyomu qalxanda, gözün hörmətli yoldaşlar, sağ tərəfdə evlər tikib, solda tikib və gəlir küçə, geniş küçədir. İşıqlanmaları var, hər gecə yanır. Axşam saat 8-dən, 8-in yarısından qoşulur, sabah-sabah saat 6-7-yə qədər. İşıq yanır, küçədə işıqlanması gedir. Məktəb, yanımızda məktəbdir. Sonra gəlirsən, orada kommunlar hamısı, işığı, qazı, suyu, hamısı gəlir. Su bizdə artizan quyusudur, özümüzün artizan quyumuz var. 65 metr dərəyindədir. Çox gözəl içməli sudur, buz kimi. Samavar çayına, mən samavar çayını o quyunun suyuna içirəm. Öz quyumuzdur, təmiz gül kimi. Onu yoxlamaya da vermişəm. Onun 2 litri vermişdim. Burada qonşuluqda bir adam var, yoldaş var. O yox, onda aparat var idi. Yoxlayıb, çox gözəl sudur bu. Çox gözəl içməli sudur. Suvarma sistemi, hamısı o artizanın suyu ilə bir ay gecə gündüz dayanmadan işlər,
xərci çox az çıxır. Yəni sərf edir ki, onu işlədəsən bu beləcənə. Qazımız həmişə var. İşığımız həmişə var. Çox gözəl şəraiti var burada. Küçəmizin, məhəlləmizin. Lap gözəl. Əmşal müəllim, deməli evin də tikilişi burada onun 11 yarıma olmalıdır. Bütün 4 qrupunda. Bəli. Drenaj qoydu, drenaj. Bəli. Yəni bax bu həyəti görürsüz, bağın bağçadan böyükəm yağışlar yağanda, bəli, dolu yağanda torpağa hopur və ora ki çökəcək torpaqdan süzülür aşağı. O vaxtı o drenajdan oturlar, gedir, yığılır, evin qabağında böyük bir quyu var, motorlar. O özündən heç insan özü əli dəymirdi ora, o motor düşür xoda. Bəli. Olan suları da padvala o dolmur, vurur kənara drenajdan. Əla. Yəni hə, çox gözəl. Mebellər hamısı qalır mı? Qalacaq mən. Qalacaq. Yəni tam əşyalı satılır. Əşyalar qalır. Paltar yuvan maşını var, qab yuvan maşını var. Sənədlər haqqında sənədlər da bizə məlumat verərdiniz. Qupsalı torpağın ki, evin ki, hamısı 100% hazır. Qupsalı sənəd var. Sənəd var. Buranın kanalizasiya məsələsi necədir? Kanalizasiya ümumi bu kətdə hamıda şambol sistemidir, şambol deyizim də həyətdə o varsa 40 tonluq bir də şambol var, böyük, dərin şamboldir. Bəli. Sadıq müəllim, ev neçənci ildə tikilib? 2012-ci ildə ev tikilib. Evin də materialları Ukraynadan gəlmiş armaturlardır, bigirlərdir, 4 qat monolitlə tikilib. Yəni tam monolitdir? Tam. 4 qat monolit deyil. Əla. 4 qat deyil. Deməli, bütün hamı 11-12 kolonlarla tikilir. Kolonlarla, böyük kolonlarla. Divara onun heç bir ağırlıq düşmür. İndi keçək əsas məsələyə. Bəli. Sadıq müəllim, buranın qiyməti sifdə siz 450 min manata deyirdiniz. Bəli, 450 min. Bugünkü gündə yeni qiyməti açıqlayardınız bizə. Yeni qiyməti mən deyim sizə 385. 385 min manat. Bəli, manat. Sadıq müəllim, bizim bəzi izləyicilərimizdə belə bir sual yarana bilər ki, niyə məhz Şamaxıda və bu qiymətə, yəni Bakı qiymətinə ev satılır? Zəhmət olmasa bir aydınlıq gətirərdiniz. Niyə məhz bu qiymətə? Bunu xırdalayım sizin üçün nəyə görə o qiymətdə dayanır. Bu ev tikiləndə bütün beton sistemi, maşınlar Bakıdan gəlirdi, hər haqqısa Bakıdan gəlib. Burada Şamaxlar yox idi o vaxtı, bu beton kökən maşınlar. Bəli. Betonu yükləyirlər, Şamaxdan gətirdilər, o beton buradan pompa gəlir. Bakıdan gəlib, bu hamısın betonu töküb bu evin. Yəni qiymət də fərq edir, hə? Əlbət ki, fərq edir. Heçə bilə ki, divayını o qiymətə gəlir, ələləri Bakıdan gəlir. Bunlara xərçildir, bəli, bunlar yasaq tapmalısan, yeməyin verməlisən, bu fərələrin hamısı, ustaların verməlisən, bunlar hamısı xərcdir. Kubik baha Bakıdan gəlib, kubik hamısı, daşları, simenti Bakıdan gəlib. Hər bizim materialımız hamısı Bakıdan gəlib. Misal üçün, tutam ki, Bakıda kubik 50 qəpikdir. Bura neçə gəlib çıxır? Bura çıxır, bizə 80 qəpikə gəlib çıxır bizə kubik. Hələ o vaxtı biz 80 qəpikdən kubik alırdıq. Sadıq müəllim, bu küçədə torpaq sahəsinin bir sotu neçədir? Bizim küçədə, məhlədə bir sotu düşür 13-15 arası. Əsas 15 mindir. 13-15 min arası. Arası. Yəni, bunun razılaşma olsun. 13-15 min arası gedir o qiymət. Əsas 15 mindir. Bəli, elə Bakı qiyməti. Bakı qiyməti. Adı torpaq. Torpaq 1000 mən deyirəm burada, bu olsun 10 min manat. 14 sot torpaq deyilər, götürək bu torpağı 140 min torpaq edir. Bəli. Tək bu evin də aqlayına 65 min manat öz əlindən bu sayı verir. 65 min. Bəli. Aqlayına. Bütün həyətin abisovkası 25 santi beton tökülüb. 25 santi beton tökülüb buna. Bəli. Hamısı armaturlarla, Ukraynadan alınmış armaturlardır. O döşəməyə bir dəqiqə 40 tonluq maşını çıxartılmışda o batan sınan döyür. Bilən, hamısı bunlar ona görə qiymətlərin artımında. Burada nə qədər ağac olar? Burada bir dəqiqə haradasa 120-130 ağac var. Ağacla ki, meyvə ağacı hamısı meyvə ağaclardır. 11-12 ilin meyvə ağaclardır. Hamısı da məhsul verir, bar verir. Hamısı bar verir.
Elə götür ağacın biri 20-25 mil bunun ağaclarının değerlendirmək olar. Bəli, değerlendirəndə belə də pul edir. Bu 140 min binin torpağı minimum edir. 200 min bu evin tikilməyi edir. Materialından başqa. Bəli, bəli. Bunlar hamısı bunlar şərtdir. Bəli. Bunlar qiymətlər gəlir çıxır bu qiymətlər. Yaxşı qonşuları hamısı. Qonşular yerlidir yoxsa onlar da Bakıda yaşayanlardır? Bu qabaqdakı evin qabağındakı Bakıda yaşayan qonşudur. Bəli. Bu birisilər, bu arxa, bu yüz yerli qonşulardır. Mən özüm qonşuyam, mən uca 83-cü ildə köçmüşəm bura. 83-cü ildə. Özüm qonşu kətdən, Talışurdanam, köçmüşəm bura. Çox gözəl yaşayırıq, kökünüzdən kimi təmiz havası. Qonşularla da hamısı mehriban, kim gəlir gəlsin, gözünün üstündə yeri var, hamısı mehriban insanlarım. Ay maşallah. Çox sağ olun Sadıq müəllim. İnanıram ki, izləyicilərimizin xoşuna gələcək bu əmlak. Buranın havası çox gözəl. Çox gözəl, çox. Aynı bir dəqiqə oturmuş, bura görürsünüz, hava soyudu. Çox, ya, çox. İyul ayıdı. Bəli, bəli. Hava soyudu, görürsünüz. Amma Bakı yanır. Ha, Bakı istidi. Bəli. Bakı istidi. Bura sərin oturmuş. Təşəkkür edirəm. Sizə də minnətdaram. Çox sağ olun. İnşallah Allah müştərisini yetirər. Yetirsin. Hər halda razı qalar müştəri də. İnşallah.